Salam, bugün C# ikinci bölümündəyik artıq. Keçən dəfə nələrdən danışdıq? Qısaca onu xatırlatma eləyim. Dəyişən tiplərindən danışdıq və 2 dənə proqram yazdıq. Biri Hello World-ün ekrana çıxardılması, ikincisi isə 2 dənə dəyişənimiz var idi. Bu dəyişənlərə bir ədəd daxil etmişdik. Bu ədədləri ekran toplayıb bizə çıxartmalı idi. Ancaq bu proqram çox asan idi. Çünki biz kodun içərisində artıq məsələn A-ya hansı qiyməti mənimsətmişdik, onu qeyd etmişdik. Bu proqramı biraz dərinləşdirəcəyik bugün və elə bir hala salacağıq ki, proqram özü bizdən soruşsun ki, istifadəçi A-ya hansı qiymət daxil etməlidir? B-yə hansı qiyməti mənimsədim və istifadəçi klaviaturadan müəyyən bir ədəd daxil edəcək və artıq proqram onu vuracaq, böləcək və yaxud da çıxıb toplayacaq və bizə ekrana yansıtacaq. Təbii ki, bunu həyata keçirmək üçün 2 dənə metoddan istifadə olunur. Bu metodlar convert və parse metodudur. Deməli, convert və parse. Bunların ümumiyyətlə fərqi nədir? Bunların heç bir fərqi yoxdur. Sadəcə bunların yazılışında bir fərqlilik var. Yəni, ikisi də eyni şey üçün istifadə olunur. Sadəcə yazılışlarında fərq var. Baxaq yazılışlarına. Deməli, bu işarələr nədir çəkmişəm? Deməli, convert sözü nöqtədən öncə yazılır. Parse isə nöqtədən sonra yazılır. Və convertdən istifadə edərkən to sözündən də istifadə edəcəyik. İndi yazılışını görəcəksiniz. Parsedə isə to sözündən istifadə olunmur. Dəyişənlərin tipinə görə bu metodların yazılış qaydası da dəyişir. Məsələn, birinci növbədə tutaq ki, double tipindən bir, belə deyim ki, bu metoddan yazmaq istəyiriksə yazılır. Convert nöqtə to, indi komitədə yazdığım üçün biraz pis yazıram, üzrlü sayın. Sonra double, yəni dəyişənin özü yazılır. Bu arada t böyüklə yazılır və dəyişənin tipi də böyüklə yazılır. Yəni baş hərfi istədim. Double və sonra mötərizə açılır. Bu mötərizənin içərisinə nə daxil edilir, onu birazdan göstərəcəm. Yəni yazılış qaydası bu cürdür. 3 dənə tip var ki, bunlar bu cür yazılmır. Məsələn, convert nöqtə to dəyişənin tipi yazılmır. Bunlar hansılardır, hansı tiplərdir? Int, short və long tipləri. Bunlar belə deyim də birbaşa convert nöqtə to, məsələn, short kimi yazılmır və yaxud da convert nöqtə to long kimi yazılmır. Biraz fərqli cür yazılır. İndi onu da izah verəcəm. Ümumiyyətlə, short və long tipləri haqqında mən keçən dəfəki videoda izah etmədim. Bunun səbəbi short, long və int tipləri üçü də tam ədədlər üçün istifadə olunur. İndi nə üçün fərqləndirdiklərimi anlayacaqsınız. Üçü də tam ədədlər üçün istifadə olunur. Buna görə də çox vaxt inti istifadə edirlər. Ümumiyyətlə, short və longun fərqi nədir bəs? Short ümumiyyətlə 16 bit yer tutur və təxmini olaraq belə deyim, çox az bir rəqəm aralığı var. 32 mindən mənfi 32 mindən müsbət 32 minə qədər təxmini olaraq belə deyim ki, rəqəm yazmaq mümkündür. Buna görə də məsələn short tipindən istifadə olunmur. Long tipi də çox uzun tam ədədlər üçün istifadə olunur və bu tam ədədlərdə ümumiyyətlə biz belə deyim də kodda istifadə etmirik. Buna görə də bizə onun ortası olan int tipindən istifadə olunur. Int tipi özündə 32 bit yer tutur. Bunu bir yerə qeyd edək ki, indi görəcəksiniz onlarla əlaqəlidir bu arada. Int 32 bit yer tutur, long 64 bit yer tutur və short da 16 bit yer tutur. Bunların yazılışı isə bu cürdür. Və içində də intdən başlanır. Int, içində də int yazılır. Sadəcə rəqəmləri fərqli olur. Shortda 16 yazılır, 16 bit yer tutduğuna görə 16 yazılır. Intdə 32 yazılır, burada 32 yazılır. İndi mən aşağıda qeyd edeyim, bu int tipi üçündür. Longda isə 64 yazılır. Yəni, ümid edirəm anladınız. Burada tutduğu bit yerinə görə, belə deyim ki, buradakı yerlərdə dəyişir. Bunu da ek bilgi olaraq dedim. Yəni, short və long tiplərini. Yəni, ümid edirəm anladınız. İndi parse metodunun yazılışına baxaq. Parse metodunda necə yazılır? Birinci növbədə dəyişənin tipi yazılır. Məsələn, double olsun. Double. Nöqtə yazılır və parse yazılır. Bu qədər. Daha sonra mötərizə açılır. Təbii ki, bu mötərizənin içərisində nə yazıldığını mən başa salacağım. Yəni, bu formada. Gördüyünüz kimi bu formada yazılır. Təbii ki, sizə hansı rahatdırsa onu istifadə edə bilərsiniz. Parse metodunda da, məsələn, tutaq edirəm, int tipi necə yazılır? Yazılır int 32.parse. Yəni, burada to-dan istifadə olunmur. İndi isə mən bir yaxdan danışacağım şeyə keçək. Burada bu mötərizənin içərisində nə yazılır? Yəni, biz sadəcə, məsələn, convert.to double yazıb mötərizəni belə deyim ki, bağlasaq, içərisinə heç bir şey yazmasa, təbii ki, bu yenə bizim istədiyimiz işi yerinə yetirməyəcək. Yəni, istifadəçidən soruşmayacaq. Biz onun içərisinə bir şey yazmalıyıq. Təbii ki, keçən dəfəki videoda bilmirəm yadınızdadır ya yox,
Console Redline-dan danışmışdım. Console Redline nə üçün idi? Console Redline istifadəçidən bir şey soruşmaq üçün idi. Bir ədəd ola bilər, bir dəyişən ola bilər. Soruşmaq üçün istifadə olunurdu və demişdim, gələcək dərslərimizdə bundan istifadə edəcəyik. Təbii ki, o işi yerinə yetirən Console Redline. Bizə də lazım olan onsuz da odur. İstifadəçidən soruşub daxil etmək. İndi isə bura yazacağıq Console Redline, line. Burada red də yaza bilərsiniz. Ümumiyyətlə console red də yaza bilərsiniz, redline də yaza bilərsiniz. Bunların fərqi nədir? Niyə məsələn line yazılır ümumiyyətlə? Bunu proqramda sizə izah eləmək istəyirəm. Takip edirəm, buraya yazmışıq console write line və burada nöqtə vergü ilə bağlamışıq. Bir dənə də console write line yazın. Sizə bir şey qeyd edeyim. Məsələn, ekrana çıxarsın belə bir şey. İndi baxaq. Çalışdıraq proqramımızı və baxaq görə necə yazılır. Baxın, gördüyünüz kimi mən bunları hər iki sətirdə yazdığım üçün siz elə bilirsiniz ki, bunlar ayrı-ayrı sətirlərdə yazılıb. Amma xeyr, biz burada line-ın səbəbinə bunlar ikisi ayrı sətirlərdə yazılıb. Yəni biz istəsək, məsələn, burada line yazmasaydım mən, görün nə çıxacaqdı. Bu formada, yəni birləşəcəkdi. Nə olsun mən bunu hər ikisini fərqli sətirlərdə yazmışam. Bunun heç bir xeyri yoxdur proqrama. Yəni proqram ümumiyyətlə onun line formasına görə baxır. Yəni line varsa, ondan sonraki sətir bunun aşağısında çıxır. Təbii ki, biz səliqəli olması məqsədi ilə, yəni bir-birinə proqramlar iç-içə girməsin deyə ekranda nəticə çıxarkən, ona görə biz çox vaxt line-dan istifadə edirik. Amma siz write də yaza bilərsiniz. Yəni bunun ümumiyyətlə fərqini bilin deyə mən bunu göstərmək istədim. Aha, console redline yazılır və proqram artıq bitir. Burada bu arada mötərizə açırsınız və bu qədər. İndi məsələn buna aid bir proqram yazaq. Ümid edirəm başa düşdünüz. İndi isə baxaq görək, buna aid bir proqram yazaq. Tutaq ki, deyirəm, ədəd daxil eləyək, onun cəmini tapsın proqram. Birinci növbədə istifadəçidən soruşmalıyıq ki, A-ya bir ədəd daxil etsin. Bunun üçün ekrana A-ya bir ədəd daxil çıxmalıdır. Bunun üçün biz console write line-dən istifadə edirik də. Write yazdıq bu formada. Məsələn, yazaq A dəyişəninə bir tam ədəd daxil edin. Yazdım bu formada. Bunu ekrana çıxarsın. İndi istifadəçi daxil etmək üçün, deməli, tam ədəd deyirsə, təbii ki, burada biz dəyişənlərimizin tipini də verməliyik. Int, A və B. Bu formada dəyişənlərimizin tipini də verdiyi ən başdakı proqramımızda səhvlik olmasın. Sonra yazılır, indi proqramın gedişatına baxaq. Birinci A-ya bir ədəd daxil etmək istəyir, tam ədəd. Convert nöqtə, siz soru parselində də yaza bilərik, fərq yoxdur. To, deməli, int tipinə istifadə edirsə, int 32 yazılır. 32 yazılır console nöqtə redline formada. Baxın, böyütdüm. Proqram özü, ümumiyyətlə, böyük kiçiyi səhv yazsaq böyüdür. Fərqi, aha, yazdıq. Sonra yazaq ki, sonra biz B dəyişənə bir tam ədəd daxil edin deyə soruşmalıdır. Mən eynisini kopyalayıb atacağım, sadəcə dəyişənləri dəyişəcəm. Aha, burada məsələn A dəyişəni deyil də B dəyişəni yazaq, sonra burada da B dəyişəninə nəsə daxil etməliyik. Ən sonunda proqram bu ikisini toplamalıdır, düz deyilmi? Bir C dəyişəni verək. C dəyişəni də bu ikisini toplasın. Yəni, bu C dəyişəndə bu ikisinin cəminin ekrana çıxardılması üçün istifadə olunsun. C bərabərdir A üstə gəl B. Yazdıq. İndi bizə də çıxartmaq C lazımdır. Console redline write line açdım. Write line C. Seni çıxartmalıdır da. Aha, baxaq. Görək ekranda nə çıxacaq. A dəyişənə bir tam ədəd daxil edin. Məsələn, belə. Aha, gördüyünüz kimi cəmini neynədi? Çıxardı.